Kimdən soruşsan deyəcək ki, ev al, ipoteka götür, 25 ildə öz evin olsun. Əla, super, həqiqətən də əla. Öz evin olmalıdır. İpoteka ödəyərsən 25 ilə, nə bilim 20 ilə o ev sənin olar və s. Amma bu da bir həqiqətdir, düzdürmü? Sizin bu gün aldığınız ev faizlərlə birlikdə 20 ildən sonra 2 qat ödəyirsiniz o evə və 20 ildən sonra o evin qiyməti 2 qat olmadı, yaxşı 2.5 qat, lap 3 qat oldu, okey, o da belə ola bilər. Amma hansı daha sərfəlidir deyə bir sual versək, kirayədə qalıb, əgər ipoteka və kredit üçün ödəyəcəyin pulları sən investisiyaya yatırsan, investisiya alətlərini öyrənsən, hara pul yatıracaq bunu öyrənsən, sənin bu 25 ildə əldə etdiyin qazancla, hətta 25 il gözləməyə də ehtiyac yoxdur. 5 ilə 10 ilə də o istədiyin evi də ala bilərsən. Amma sən bu günləri o ipotekaya girsən, o böyük məbləğlərdə ev almaq üçün o borca salsan, hansı ki, bəzən olur, bəzi insanlar mən görürəm, yəni birisiniz yaşlı ipoteka girirlər və yaşayışları yoxdur da, bütün pulları gedir ipoteka, başqa yəni gözləri heç nə görmür, yəni gözlər iş, ev, ipoteka bu, yəni hansı daha sərfəlidir deyə soruşsaq, əgər yenə deyirəm, bu yenə investisiya yatıra bilən insanlara təkcə aid deyil. Sən əgər pulunu doğru formada yatıra bilərsənsə, kirayədə qalıb o pulu investisiyaya yatır və daha yaxşı pul qazana bilərsən.